İnşallah çözülsün Allah. Amin. Hususen bu şehirde yaşayan Şiiler, her bölgede, sizler için her yanda ehli bütün adını birlikteyiz. İnsafın ehli bütün adını birlikteyiz. Ümit ki mesela 10 yıldan sonra, 20 yıldan sonra, 50 yıldan sonra ne olmasın? Müsaaden dediğim ki siz Ehl-i Beyt'in peyamcısısınız. Ehl-i Beyt'in adın inşallah bu ülkelerde yayısınız. Ehl-i'nin adı. Beşeriyete inşallah hayat bağışlayacaksınız. Hayat. Allah'tır da Allah'tır. Sıkılmış. Bunu öz fırsatları elden vermek. İnşallah bu şehirde her şeyi var, çetinliği var. Allah hakkında çetinliği. Rahatsızlığa çözülsün. Hani inşallah. Herkesin her güçlüğü var, hal olsun. Da öz selametliği, hatır selametliği. Hazreti Ayetullah Osman Seyyid Ali Khamenei Allah'ın Selesi onun selametliğine ve alel ahas imam zamanı inşallah nezerin bu mescid salavanı, muhabbetin bu mescid salavanı, ağamızın rızayetin zelbeliye imam zaman bizden razı olan bir güzel salavat etsin. Allahümme sallallahu Muhammed. Bu alemde marifet tapar. Bilemeye çükeli. Bilemeye çükeli bu alemde vazifesi ne menedir? Teklifi ne menedir? Gerek ne iş şu? İnsan eğer marifet topluyor. Yani bu alemi tanımıyor. Özünü tanımıyor. Ve Allah'ı tanımıyor. Zindeci ile keçineceği yola heyvanı keçinmek. Yani alemi heyvaniyette de bu endaze ki heyvanın hissi var, verizesi var, hayatı var da keçinir. İnsan belə uzunluyor, keçinəcək olur. Mərifətdir ki, insanı böyüdük. O, həqiqəti tanımaq. Və təklifi bilmək. Emirul Muminin Ali ibn Abi Talib aleyhisselam buydu ya Kumeyl. Kumeyl Emirul Muminin şakitlerinden mektebinde eyleşir. Özü de o sırrı şakitlerinden. Çünkü Ehl-i Beyt'in eymenin iki dəstdə şakitleri varmış istifadə edənlər. Bir yeri gelmişler, ahkam sual demişler. Tafsir sual vermişler, Kur'an'dan sualatları çıkart, bunun sual veriyor, sual veriyor, sual vermişler. İbn Abbas deyim, ben tafsiri emri Mumin Ali İbn Abi Talib'den ürkeştim. Ondan sonra isim Muhammed İbn Muslim, Zurare, var İmam-ı Bakır'dan, İmam-ı Sadık'dan ne kadar söz işte. Muhammed ibn-i Müslüm'ün barisinde deyilir, 46 min tane hadis ezberlemiş. Böyle bir mevzu deyim, kitapları ne deyilsin? Kitapları. Böyle bir tane Doğru Cem isimli kitapları alemde fırlan etmiş bir nefer. Bir nefer bir kitapları.
Fatih'in henüz özde imamın ağzını eşitəsən. Böyle kitap var, adam bir kitabla əzbərləyir, o ne böyük. O zamanda Kufədən durub gedilmiş Mədiniyə, İmam-ı Bakır'dan 16 bin dənə hədis övgəşib, İmam-ı Sadir'dan 30 bin dənə. Olub 46 bin dənə. Bu insan elə özü yerimidir də, bu insanın bir şey varmış bu. El bunun tamam varlığı elmidir. Belə böyük insanlar. Əymədən nə bəhrəli olur. Böyük məqamada çatılır, amma o manidən ki, misli Kumeyl istifadə edib, ya Cabir-i Cofi istifadə edibdi, sirr edib. O sirrdən o təkdik olan budur. Buradan istifadə edib. Bütün Əhl-i Beytin sirri var, qeyrəzzadır. Müşkülümüz əvvəllə aləmdə budur, biz böyük imamə sirr edirik. Bunu aləm İslamda çoxu başa düşmürük. Ki imamə sirr edir, əgər o sirr olmasa, insanın zindəcisinə, həyatinə nişat gəlməz, surur gəlməz. Hər surur və nişat və sövüncəcilik də olsa çox muxtəsər bir ləhzəyidir. Əbədi olmaz. Bəşər belə dünyada yerləşir üçün çatdığa çatır da bəşər. Amma yolun itirir. İçirir ki, məsələn, gəsir qabarada, rəqs eləsə, oynəsə, çalsa, söylənsə, oxusa, onunla çatılır, yox. Onun içərisi qəmdir, qarmayan qəmdir. İnsan gələk bir həqiqətə çatan, içərisində daimən şadır. Daimən, heç ləmə qüsusiyyə, dünya insanı yüz gətirməyər. Allah Quranda öyrək, ələ inə ol ya Allah, la xofun əleydin və la qum yəhzənun. Ələ, yəni, qulaq asın, Allahın dostlarının nə qorxu varlardır, nə qüsusiyyə və qəm varlardır. Həmişə çatdırır. Ola biz nə üçün çatırlar? Çünki ola sirrə çatırlar, batın aləmin göründə bilir bu aləm heçdir. Bu aləmdə fəqət təkliflərin görəkdir. Vəzifəm nədir? Vəzifəsini görəkdir. Gözüm gərək nə cür baxam? Qulağım gərək nə cür işləm? Ağzım gərək nə cür danışam? Süfrəni gərək nə yiyəm? Nə cür kəsb eləyəm? Evdə qadınım mı, xanım mı, uşağım mı? Nə cür keçinəm? Atam mı, nə cür keçinəm? Bunlar hamısı bir bəhslərdir bizim rivayatımızda, kələmat-ı əymədə hamısında söz vardır, danışılıqdır. Yani o vaxt insan rəsuldur Allaha, o vaxt insan həmişə xoşar olmalıdır. Ravi deyək, hətta bir misal verim sənin üçün. Ravi deyək, o axər var ki, axər ləhzə ki, Mumsin öz əhləyalindən, batısından ayrıldı da qeydmədi xeyrini şəhərini. Bir köynək giymişdi, çox gözəl bir köynək idi. Ağır qiymətli bir köynək idi. O köynəyi həm Yəmənlilər, işləyirsən, o televizyon Yəmən. Yəmənlilər Əlinin adı ilə müsəlman olurlar. O əmir əmumdan qabağa neçə nəfər sahabəsindən Peyğəmbər yollayıb, hamısı şəhs edirlər, hamısı gediblər, qırğınlıq salıblar, nə qədər cəmiyyət ölüb, Əmir olmalı gedib, hamısı Əlinin adı ilə müsəlman olurlar. Yəmənlər. Və Peyğəmbər Həccətü Vidadə idi, Əmir olmalı qəyirdi Yəmənlər. Yəmənlər müsəlmanları, tamam qəbailləri müsəlmanları, qəbilləri. Yəni orada da kəlimat-ı nəql olurdu, sözlər nəql olurdu ki, o özü bir, özcə bir bəhsidir gələk, öz yerində bəhsi buna. Yəni, Əmir-ül Mümin, Əli ibn-i Əbi Talibin bərəkətidir, nimətlər ki, Əmir-ül Mümin, Əli ibn-i Əbi Talibin vücudundan zahir olub deyil. Ama istəyən, orası keçir, imamət sirr edir. O, sirri gələk başa bir şey, orada Peyğəmbərə bir köynə hədiyə yollamışdır Yəmənlər.
dışlaşa da Yunan dışlaşa küme, köyüne yalan elde tokunmuş, şöyle ilerce tokunmuşlar. Hediye Ali'den yollamışlar Peygamber'e. Peygamber de onu verdi Ebu Abdullah Hüseyin'e hediye. Varmışlar Ebu Abdullah Hüseyin. Ahar lehze o Kerbela'da meydana gelende o köyüne gelmişti. Bir nefer sağladı, ya Hüseyin, toya geliysen ya muharibiye. Bura giden gerek zirehçi ya oldu. Özün sen, atın insan bu güzelliği zamanla bura gidiysen. O remz ne mi ne de o ahir lehzede de böyle şat devadı olsun. Özü de o lehzede herkes olsa üstüden öler. Tamam paraları bir yabanda çürde düştüm kalır. Tamam kardeşleri, ashabı, hamısı şehit olur. Paraları ateşten, susuzluktan sesleri yücelip diye. Ama İmam Hüseyin aram ve nefs-i mütmeyin. Ya eyyetühen nefs-i mütmeyin. Eyle birey, salim, hiç korku yok, hiç hüsre yok. Niye tüm veliyullah? Şimdi tafı var Allah. Allah'ı hayatında taf. Bilen de Allah'ı tafasın. Asıl bir tafası. Kume, emir onun şarjilerinden bir. Ama şarjit bir sır veriyor. Gece geliyor şarjit. Bir de günüz gelip şarjit oluyordu. Günüz adam böyle olmayacak. Ama bir de gece vaktinde yavaş gelip sözler emir onun orada demiyor. Hiç kese demiyor. Bunun herkeste kabiliyet yoktu ki. Bu kabil olay insan. İnsanın Kabe eliye bile o sözleri özünde cemliye, o sözleri ala yüzüne. Unutmaz şey, mesela sütemel uşağa, hadiste var, sütemel uşağa əsəl versin ölə. Kur'an'da tənha qəza ki deyib, şəfada əsəldir, fiil şifa. Allah Kur'an'da deyib, əsəl şəfadır. Əsəl yəni mübal da, bal. Arı bal, bal. Fiil şifa. Mərəzlərə dərman. Ama sütemel uşağa bal versin, öler. Bunun mədəsinde, içerisinde o qabiliyet yoktu, o zərfiyyət yoktu. O istidad yoktu, eləyə bilə o qazanı özüne. Həzm eləyə, çəkər, deyə, narahatçılığı yaradır. Həqaiq o cürdür. Həqaiqə gələk böyüyəsən, uşaqlıqdan çıxasan. Uşağlıqdan çıxasan, fikriyəcəm sən birini 60 sinə var uşağlıqdan çıxırıb. Yox, siz deyəmək. Mümkündür bir uşaq, uşaq, o bu halə gələ çata, təzə nə olacaq, təzə cavab. O manidən yiyə bilə, amma biri 60 sinə var da yiyə bilmir. O həqiqətdən verə bilməyəsə, içə bilməyəsə. Böyüməyib, iladən tapdıyıb bu mənanə Allah. Rızaq bir gecəsiz, Kumeyl de ki bir gece emir ol mu'minden çıktı eşiğe şöyle bir ferahlendi Kumeyl öz özüne bir iş var. Şimdi mesela benim Müslüm'de ola verzele de böyle bir fırsat eline düşer Ali'yle gece vaktinde tek oturur. Ali İbni Abi Talib'le cenzine-i sır kudalı. Hazine-i sır kudalı. Allah'ın sırrının cenzine. Şahsiyyət Əl heyran olur. Biz nə tanıyır Əli üçün? Peyğəmbər burada ya Əli Ma ərəfəllah illə ənə və ənd Allahı tanımayıb aləmdə özü ki mərifət tapa məcər mənlə sən ikimiz məni tanımayıb aləmdə məcər Allahla sən səni tanımayıb aləmdə məcər Allahla mən Doğrudan da o cürdür. Gerek kamil olasan kamili tanıyorsan, uşağı ne bilir? Uşağı ne bilir? Şimdi da diyor ki, adı bir şey diyor ki. Gerek böyüyesen ta böyüleri tanıyorsan. Adam böyümesen ne tutmasın her iki? Bizim fahmimiz kiçiydi, aklımız kiçiydi, aklımız ne tutuyor? Büyüncü alemde beşerin önüne müşürü budur ki bu balaca aklıyla İşte böyük yerecide çatır. Baba sen ne yapın? Ne böyle diyor. 70 Lenin gelip, hey fırrayı bu tamatit, hamidi, ah çattı kapıda görüyor hiç.
Cürdü de, ondan kabakçı da elə dünyada gəlib o qəlif fikirlər çıxırdı, hey taşarı fırlayı, fırlayı, daha taşarı çoğu uyumursun. Ne sızad yok içində. Və haçan olacaq bəşər? Bəşəri gerek qeybə yapışdırasan, qeybidən bəşərin əqli qeybə yapışmasa, bu əqlidən heç sızadələ gəlməz. Bu əqlidən yerə çəkdirsən, biz burada yerdən çıxarda bilərsən. Ahəni, dəmini birbirine tuşlarsan, bizden de maşın duruyor. Ama bu en həqiqət insan, mən kimim? Mən kimim? Mesela mən şəxsiyyətim nə mənədir? Mənim canım nə mənədir? Bu aləm nə üçün qurulub? Mən nə üçün qurulmuşam? Ama buna o qeybə gerek bu insan çatırlasan. Ya bunun elin bu zelası onun xatirdir. Biraz içərində ehsas edirsən ki, bir həqiqətə gerek içəsən həqiqətdir. O sənə çəkir gətirir bura. Elin burada gelip can vurursan elə. Sözün keyfini dağılsın. Bir hissi var dərmində, bir çıraq yanı içərində sən bura çəkir gətirir. Çünkü onu elə ey gözətləsən özündən bir de görürsən içəndən gün çıxır, ay çıxır. Ram riyoma taran müminin yasamu ruhun beyni aydihim ve beymanihim buşraqumul yomme cannatun tecrimin tehtel anha ruzi kıyamette müminin içerisinden nur çıkacak. O nur insanın əsli oğladı o nurdur. Əsli veled insan o nurdur. Dünya oğladı da yaxçı olsa tərbiyyət olsun o nur içerisinden nəticəsi olur. Nur içerisinden de viladet davam. O nur da doğula içerisinden. Əsl umur, Rusi qiyamətdə hər kəs gələk umurlə gələk. Öz içərisindən umur çıxacaq. Bu həqiqət. Bəli də, özürlük insan, bəli, elə bilən hər kəs edə bilər bu həqiqətdən. Kumeyn biraz fərəhləndi, sövündü ki, cələsə, xüsusi cələsədə və xüsusi cələsi olanda adam ehsası məhrəmiyyət edəndə sözün deydi. Adam əsrəni məhrəmə verər də, naməhrəmə sırrını verməzsin. Vakti ki məhram olayım onda görürsən, məsələn, tərəf hicabın açıq, əsrarın açıq, hər nə indik. Amma naməhrəmə, o sırrı açmaz. Allah qeyrətdir Allah, qeyrətdir qəyur. Ama naməhrəmə sırrı açmaz Allah. Ne məhrəm olasın. Kümeyn dedi ya Ali, Mola'yı mən, mən həqiqət. Həqiqətdən mənə bir çirkə görüm, həqiqət nə mənədir? Həqiqət nə mənədir? O aləm bir həqiqət, o həqiqət nə mənədir? O həqiqəti mənə şər elə. Az üstündən o, yəni sirr, sirr aləm. Sirr olması olma, həlam insan nəcə nə qəzində ki, nələ bu adli bəşəri ki dünyaya giriftardır, ha, dünya əlində. Xoşanlığı da ehsas eləsin, çünkü bu toprağın sirrini açıq. Bir zaman əvvəl toprağın sirrini açıq, bir küzə cürradı. Toprağın sirrini açıq, bir ev cürradı. Ve o ondan xoşanlığı, heç etdikcə bu toprağın sirri bizi açıq. Toprağdan, aləmdən nə ixtira eləyib, bəşər dünyaya gətirdi, onun üçün toprağdanı da. Sirri açıq, amma hənus sirr insanla irtibatı yoxdur. Aləmin sirri, toprağın sirri. Təbiyidir. Ola olmayı insanı fəqət həyatı maddisidir. Dünyasını asan edir. Bir zaman dəvə minir, indi maşin minir, bir zaman dəvə iniyor, indi adam samanet minir, bir iki saatdan sonra orada. O altıya yol gedir, bir iki saatdan sonra orada deyir ki. Asan olur insanın dünyası keçinməyə. Amma aya o insan bu insandan fərq edir. O insan dəvə belinə minib gələn Uveysi Qərəni idi. Uveysi Qərəni, aya bu aləmdə Uveysi Qərəni tapa bilərsə, Uveysi Qərəni yəmənli idi. Mal otarı idi, heyvan otarı idi, dəvə otarı idi. Şuhlu idi, dəvə otarmaqla onunla müzdalı idi, keçindir idi bizim həyatı. Bir dənə də nənəsi vardı, anası, qoca anası vardı. Dəvə otarıydı, çoban idi, qalxoz da içində mənə biz. Ondan getirirdi, keçirirdi. Ara cəmaat nə verirdi də. Amma ta Peyğəmbərin adını eşitdi, bu cavan ölə idi Peyğəmbərin eşqində. Can verirdi Peyğəmbərin eşqində. Hey, hədisdə vardı ki, biyabanda cah-cah səcdiyə düşüb, 6 saat səcdədə qalıyıb.
gah bir gecəni sübhəcə səcdə qalıydı. Hədisdə var, nəqli bir halətində qarğa gəlib, biyabanda, çöldə belinə əyləşəydi. Qarğa da xiyal eləydi, bir dənə daşlı düşüb biyabana. Ha, qarğa insana yoxun gəlməsi. Daşlı düşüb Allahın qabağında ha. Bir dənə çoban. Eşk, eşk, eşk və həqiqət. Farsı şehir var mı ol evde? Derin haç, derin haç bu toprağda, bu toprağda. Derin mezreyi paç, bu paç mezrede, ekineceyde. Alem haç mezrede ekineceydi. Becoz eşk, becoz eşk, diğer tox ne kari? Mehabbetten, eşkden sonra Allah'ı toxmi bu alemde ekme. Yani eşk ve hakikati ekme alem. Bu mezreyi canlıda, bu canlının ekineceyinde. Bu da gəlir. Bu eşq nə mənədir? Bir dəfə icazə alıq anasından gələ Mədiniyə Peyğəmbəri görməyə, onda Peyğəmbər Mədinədə döyüdü. Bu dəvə otaran o. Gəldi çıxdı Mədinə, o Yəməndən dəvə ilə neçə gün çəkər, gəlib Yəmən Mədiniyə çıxasız, görüb, onun ki, suallını görür, neçə gün çəkər, bir ay çəkər, nə ay çəkər. Alıb bir dəfə gələ bilir. Gəldi Mədiniyə, o getdi Peyğəmbərin qalsın, dedə Peyğəmbər səfərə gedibdir. Yox deyirlər. Ta gün ortayaca dayandı qapıda, gün orta vaxtı ki gördü, gün ortaya çatdı, qapını döydü Peyğəmbərin xanımlarının birinə, dedi ki, mənim salamımı Peyğəmbərə yetir, mən anama vədə vermişdim Mədinədə, gün orta gününəcə dayanam, anama xilaf vədə edə bilmərəm, anamın sözünü sındıra bilmərəm, Peyğəmbər deyib ona da. Peyğəmbəri də qoydu, görənmədi, getdi, o eşq ilə gəlmişdi, ha neçə ay yoldan. Ananın sözü sındırmayayım, ananın hürmətini sındırmayayım. Ona Peyğəmbər gəldi, buyurdu, burdan beşliyi gəlir. Beşli, ətrin yiyib, yiyibdir, kim gəlib bura? Dedilər, qərə dəri, o qədər gündəymişdi, yanmış yüz gözü. Qərə dəri bir adam idi. Deyir, Həzrət budur, hətmən üveysimiş. Hətmən üveysimiş, Həzrət deşdi, üveysimiş övbət. Sual elədi, buyurdu, bəli, üveysdə, Həzrət bu sinəsini alçaydı. Buyurdu ki, inni acdu nəfəsər rəhmanın qibəli qərəm. Allahın nəfəsi nəsimi, Allahın rəhmət yeri qərəm nə sinəmə dəyir. Çün üveys orada yaşıq. Tata bilərsən, eşitsin. O sirri almaq. Həzrəti təfuhu rəvaihu cənnəmin qibəli qərəm. Qaşoqalı üveysi qərəm. Ay üveys, həsrətində ölüyəm, şoğunda dayana bilməyəm, ne eləyim? Üveys kimi dəvə otaram. Ha, bəşər fikri dedi ki, bu balaca əvli ilə məsələn bir dənə fizik kitabı yazır, nə bir dənə şimi, kimya kitabı yazır, qutarıb. Ha? Ahəni düşdəyirdi, yollayırdı, gedirdi, ay kürəsinə çıxırdı, da elə hər nəyə çatır. Baba, yox, elə həmin ki, həmin ədəb tapıb bəşər, əxlaq tapıb bəşər, insaniyyət tapıb bəşər. Yox, heç olub bəşər. Ani, bu insan kişiyə midir? Ha, bu insan özün tapmaq. Bu sirdir, ha? Həqiqət nə mənə də aləmdə? Həqiqətdən necə sən? Mənim, ha, bu komedi, mənə həqiqətdən vericinəm. Əmirəl-Mumini komedi, həqiqətdən desəm ölərsə. Sən kimsən mən həqiqətdən? Ya əmirəl-Mumini, mən kiməm? Və məndən də soyub kəsim var. Yox, Kumeylə, sən o dərəcəyə çatmayıbsən sən o yuxarı sözlərdən deyəm. Allah-u Əkbər. Vəhşəndə, qabiliyyət olmadı. Həzrət-i Əmirəl-Mumin sinəsinə vuraydı. Vuraydı, hauna elmən cəmmə. İnnə hauna elmən cəmmə. Ləv vəcəhtu ləhu həmələ. Tamam əsrar elm bu sinəmdə doludur. Ey kaş bir nəfər tapa biləydim, ona bir yük vuraydım elmədən. Ey çaş dedi Əmirəl-Mömin dünyadan getdi. Bəşərdə qabiliyyət yoxdur imam zaman gəlmək. O da bizim cəmiyyətimizdə gərək, bizim cəmiyyətimizdəki imam zaman adına yaşayır. Gərək bizdə bir qabiliyyət ola. Belə amada ola, həzrət gələ bizim cəmimizə. Ürəyimiz eləyə bilə həzrətdən. Ala bu kasalara tökələr, bu kasalar qəlblər kasad, bu kasalar amada ola, onunla tökməyə. O torpaqlı kasıya, aluda kasıya süt tökərsən.
su tökersen içmeye, qaza tökersen yemeye, bu arude kalbine hakikat tökülür. Emirel müminin buydu, innel kulub uviyyatullah, kalbler Allah'ın kasalarıdır, Allah'ın zərfləridir. Qəlbin gör, bu kasanı gələksən, təmizləyəsən, paçlayəsən, taharət verəsən, pis əxlaqlardan, günahlardan yüyəsən, tövbə eləyəsən, ondan o kasıya hər tərəfindən yağış yağa, tökülə o kasıla. Həqiqət verilə insana. Kumey kimi şəxsiyyədə əmir əlmanın buydu, yox et kumey. Qazana görürsün, su tutarsan daşlanır ha, su tutursan bir qazana ama bir boş yer, neyim ki, nəcür deyim, qazan deyirsiniz də, qazan məsələn, doldurursan su ilə, qabı doldurursan su ilə, daşlanır ətrafında. Həzrət bunu kumey, olay bəzi vəxtlər mən daşlanıyam, bir ətrafıma biraz tözdür, sən ondan özü barmağı, dodağı isladıysan, ama qazanın içinə hənuz yoxdur, o vardı ola bilməzsə, o qabın içinə. Gələ bir yuxarı gəl. Buran buyuruyor, qul ta'al. Allah Quranda Peyğəmbərə deyib, bu bəşərə denən biraz yuxarı gəlin, dedi, aşağıda qalırsınız. Niyə bu həyat aşağı o əsl həyatə ürək veribsən, heyvani həyata ürək veribsən. Yuxarı gəl, ta başa düşəsən Peyğəmbər nədir? Savada deyil o, savada adama köməkdir. Köməkli adam, ama gelip gəlb, haç gəlb Allah'a qapısına gəlməsin. Ondan sonra bu əsr adam verilər. Rüzam ilə məmnudur, ya Kumeyl, ma min hərəkətin illa əntə muhtacun fiha ilə mərifə. Kumeyl, hər hərəkətdə gələk mərifətin olar. Aləm aləmi hərəkətdir. Alın oturursan burada, gözün hərəkətidir. Qəlbün hərəkətidir. Zehrün, məğzün, fikrün hərəkətidir. Tamam təvəccühüm mənə tərəfdir, heç xəbərin yoxdur ki, ruhu yuxarı gedir. Həmin bu məclisdə ruhu yuxarı gedir. Bir ləhzə ki, Allah deysən, yüyüldü qəlbin. Haçləndi, amma eşiyə çıxdın, özü bulama ki, qəlbi nəcis eləmə ki, yürəyi ağır eləmə ki. Bir ya Allah ilə haçləni təmizləmək insan. Bir ya Allah, bir təvəccühlə Allah nə içərdə bir zərbə deyəsən, Allahım, mən heç xarab elədim, elə öz içərində, öz nəfsində. Allahım, xarab elədim, Allah səni paçlayır, təmizləyir səni, taharət verir Allah səni. İnsana verir. Əvəz olur insan. Amma Həzrət bilir ki, hər hərəkət ki, elə səndən başlayır oradan, baxsın mənə, birimdən. Evindən durdun, gəldin buraya, hər gün kəsbin vardı, həyatın vardı. Nə danışıysan, nə işi deysən, hamısı hərəkətdir insanlar. Amma hamısı gələk mərifətlə olar. Yəni, biləsən ki, Allah səndən nə istəyir? Nə istəyir Allah səndən? Ona əmrə biləsən. Allah rəkir. Əbu Bəsir, İmam-ı Sadıqın şagirdlərindəndir. Həm İmam-ı Bağırın məhzərindəkidir. Əbu Bəsir deyir, mən Kufədə yaşaydım. Bir qonşum vardı Kufədə. Günahkar hər fisq-ı huzurdan çıxıb. Bəni Üməyyənin adamları ilə bir hükuməti Bəni Üməyyədə işləyir. Bəzi olan bir hükumət əminə düşəyir, hükumət. Onun başlayıb heyvaniyyəti qotarmağa. Bu özü elə nimətdir, da adam ondan eləyə bilər, 5 nəfərə xidmət eləyə, məhəbbət eləyə. Allah da xeyr qapısının üzünü açır. Bu aləmdə hər xeyr görsün məhvulam deyir. Bir nəfər deyir ki, Nəql-i ləmalədən, ya qış fəslində idi, bir dənə cəbri gördüm, cəbru zərtüşdü dənə, otazıda sıfaşı, cəbri gördüm ki, burada tökük kisəsinə, gəlirib bu qar, hər yana qar tökülü, qar yağıb, o buğdanı soğuruyor qarınızı da quşlər gözü. Quşlərə, məhvədli quşlərə, quşlər aç qalınmasın, sercələr aç qalınmasın. Mən də ona dedim ki, baba, get müsəlman olu ki, dənə buraya tövmək dərdə dəyməz. Adam gələk xeyc, əməli əvvəl bu ki, iman gətirə, ondan deyik, o il məhkiyə getmişdim, tavaf edəyəndə gördüm, bu cəvdə tavaf edəyəm. Onu da gördüm tavafda, təəccüm elədim, çıxandan sonra mənə dedi, bə dedin ki, bu şəhər,
dən səhsün, dərd və dəyməz, dən səhdim Allah din verdi. Dinim mənə tanıttı. Yaxsı iş görürsən Allahın qəlbin nur gəlir. O nurla baxdın həqiqəti görürsən, yoxsa sözlə insan fəqət qanı olur. Amma insanın içərisi doymur. Ya da söz desən, əqli söz deyirsən sənə, məncubur olursun da aqlana sözdə qəbul deyirsən. Amma həqiqətdən tat çatmayırsan, içərində doymayacaqsan. Nəfs mütməyində tapmayacaqsan. Gələk o həqiqət içərinin bir yol açır o həqiqətə. O içərində tapasan həqiqəti. Ya həqiqət, deyilər, İslam tapbalıdır, ne tapasan, həqiqət deyir ki, biləsən. Bilmək bir məqamdır, amma tapbaq ikinci məqamdır, ondan yuxarı. Həqiqəti tapı. Bəli, xeyri şirinliyim var. Hökumət düşmüşdü əlinə, pul əlinə gəlir. Hökuməti Bəni-Üməyyə. Bəni-Üməyyə İslamın evini yıxdı. Deyir belə, Əhl-i Sünnətin kitabında hədislər nəqludur, Bəni-Üməyyənin işidir. Kişi öldürcünə. Kişi öldürcünə, Şiyə. Dərhal ki, özləri rivayət nəqlidirlər. Peyğəmbər burada Əli, Huz-i Qiyamətdə sənin və Şiyələrin əhlini çox. Öz kitablarında. Onun ki, Şiyə öldürcü. Bu kitabda öz nəqlilədiyirsən, bundan nə cəmin eləmək? Adam deyir, dinin başa düşədə bu Bəni-Üməyyə bu işi gördü. Dəsqah-i Bəni-Üməyyə vaqiən İslamda bir inhiraf yaradırdı. Bunlar fikir edirlər, o rivayətdən. Gəlin, bəlkə Qur'an əməl edəyək, nə deyilsin Qur'an, Qur'an, əməldin Qur'an. Qur'an deyil, bir nəfər mömini öldürsün, əhli cəhənnəmsin. Bir nəfər mömini, əhli cəhənnəmsin. Həqqin yoxdur. Əbu Bəsir deyil, hər həftədə neçə dəfə evində elə görəydi, oxuyan arvadları cəmləyib, kənizləri cəmləyib, vuray, oxuyay. Hələ qayd edilər, şimdi nə toydu, nə olar, nə olar? Elə o gecə bir imtihandı da sənə çıxdı. O da məlum olur ki, icazə verirsən xeyri Allah bir dənə günah olur o məclisdə. Və o günahı nəyə yürəcəksən? Ev döyür. Bir dəfə Allah nə düz müamilə, ya Allah, at başına hər an. Ya filan kəs nə dedi mən, o filan. Görə Allah nə dedi sənə? Allah! Allah ilə düz müamilə eləcək. Bir dəfə Allah deyə dayan. Qeyri Allahı at başından. Allah Quranda Peyğəmbərə vuray. Qulillah summə zərhum. Denən Allah, qeyri Allah, hər kəs var onu boş edəcək. Bir dəfə insanımız Allah. Allah da insanın sizinlə üçün şey şirin elə dedim ki, ora insanın əsr şirinli oradadır, dalı oradadır. Deyib, bu adam çox günah eləydi, cəmaati cəmləydi, Əbu Bəsir şagird imamı sadirdi. Getdim neçə dəfə qapısına, dedim Allahdan qorx günə. Ey, gedim o günah eləmək ki, qapısına, dedim Allahdan qorx günə. O da qulaq asmıyor, öz işini görür. Axır günü yine məclis qurmuşdu, getdim evə, dedim, qorx Allahdan bu işi görmə. Mənə dedi Əbu Bəsir, mən beçarıyam. Mən günaha adət eləmişəm, hey əlləşəyəm, günahı tərk edəyəm, bir həftə tərk edəyəm, ikinci həftə gələm qədər olubəyəm. Çıxa bilməyəm günahdan. Ayrın zığa batır, hey əlləşəm, ayrın zıqdan çıxardan çıxarda bilməyəm. O münacat şəhbaniyyətə var, İlahi, ləm yəkun li havlun fəəntə qilə bihi əmməsiyyətik, illa fi bəxtin əyqəstəni li məhəbbətik. Və kəma ərəddə əm əkun kan fə şəkərdükə bir idxarı fikirəmək. Allahım, Allahım, mən hey əlləşiyəm, günahdan çıxam çıxa bilməyəm. O ləhzə çıxa bilməyəm ki, məhəbbətinlə məni bir qoyadasan. Allahın məhəbbəti gəlsə, Allahın məhəbbəti. Allahın məhəbbəti. Allah hey məhəbbətinlə səni qoyadır. Allahın məhəbbəti olmasaydı, bu məhzəcəni, bu sözləri məndən eşitməzdir. Allah səni istəyib. İstəyib Allah səni, vallah billah istəyib Allah səni. Ləm yəkun rihulun. Allahım, mən istəyəm bu zırhdan çıxa bilməyəm. Düşmüşəm günah, bir saadət eləmişəm. Mənim əlimlə tut günəm. Mən Əbu Bəsir istəyəmi, amma çıxa bilməyəm. Əbu Bəsir, sən ki İmam-ı Sadıqla irtibatı var, İmam-ı Sadıqın şagirdisən, dedim bəli. Əbu Bəsir, mənim səlamım İmam-ı Sadıqa yetir. Denən orada bir dənə beçaran məriz, günah mərizinə düşən var,
ona bir nusha yaza bilersen, ona bir tababet eləyə bilersen. İmam-ı Sadık edir. İnsanın gerek zindakisinin hayat aləmində bir kəsi ola da, ona hamımız o qafla fənaha aparaq. Evimi yıxırım, məşərin evi yıxırım, əhli beytin qapısı bağlanır. Çivin qapısına fənaha aparaq. Allah bizi öz başımıza koyup bu dünyada hədər olalım. Puç olalım, heç olalım. Kimin kapısına fənaha aparalım, kimin yalvaralım? Kimin ətəyinə yaşayalım? Kim bizi tərbiyyət eləsin? Kim bizə mərifət versin? Kim bizə həqiqətə əli çatır və həqiqətdən götürsün, bizə də yedirsin? Kim də aləmdir? Heç kəs yoxdur. Fəqət İmam-ı Zaman var aləmdir. Gələk ona çatasam. Və hər kəs ki, ona yoxum, məhzətdən eləyə bilər ala sənə görə. Büyükü bəşər, bir çaradı bəşər, heyran qalıb bəşər. Heyran? Büyükü aləmdir bəşər. O da iş imamı kabul etmiyor benim ama bilek ki imamı sadık edebilir. Ehl-i Beyt'i onun için. Ve Ebu Basit geçsin benim selamım imam sadık. Demek konuşur böyle var, günahlar konuşur. İsteyin günah eylemesin ama eleyebilmeyin. Bir ay yakçı olur, ikinci ay xarab olur. Biz möhkəm dayanabilmeyek olurlar. Ebu Basit deyin, Məkkəyə getdim. Nəticədən gəldim Mədiniyə, getdim İmam-ı Sadıq əleyhissalamın mənzərinə. Ərz elədim, aha, salam əleykdən sonra qonşumuzda bir kəs var, Bəni Məyyənin hökumətində işləyir, əlinə furman gəlir, amma məsiyyətə səhvləşdir, günaha xəşdir. Və mənə dedi ki, sən ona bir dəstur verəsən, onu günahdan çıxarırsan. İmam-ı Sadıq, Əbu Bəsir. Ona geçsin denen İmam-ı Sadık dedi ki, o haldan çıx, o haldan özü halı əvəz elə, əgər o haldan çıxsın, əzm və kəccənlə, mən sənə behişli zəmanət edirəm, özüm səni behişli aparım, əlham. Get denen, əgər, o halından, o hali günahından özü əvəz eləsin, biraz özü qabağa çəksin, günahdan özü ayırsın, İmam-ı Sadıq zimməsini alır, səni bir işdə aparmaq. Və səlamını ona yetirir. Və İmam bey də. Ora çatın, hər nəyə çatırsan. Bizi bəşər, gərək sirrullaha çata, imam sirrullahdır, Allahın razıdır, Allahın məhvi sirridir. Buradan çatma, evi yıxırıb bəşəri. Hər kəs eləmiyorlar. Məlumdur, aydındır bu dünyanı düz mütaliləsək, görür ki Peyğəmbər heç oldu hərəkətdə. Nəticə vermədi, niyə? Çünki imamət yerinə əyləşmədi. İmamət yerinə eləşsəydi, bəşər yolun gedər. Ondan sonra Əbu Bəsir deyib, gəldim, çıxdım Kufiyə, hamı gəldi görüşüyümə, o şəxs də günah, o da gəldi görüşüyümə. Hamı çıxıb gedəndə ona dedim, dayan, səndə sözüm var. Hamı gedir, əyləşdi. Əyləşəndən sonra dedim, Fırani, bəli, dedim, Fırani, sənin mərəzü, dərdi, əsli mərəz ilə mərəz dindir. Dünya mərəzi, Allah şəfəri və olmayan nəsul dünya bir dəxərə axır ölümdür də. Kim dünyada qalır? 70 il, 80-dir, 90-dir, 90-dir, əvran gör, 90-dir, 90-dir bir şeydir. Dünyanın axırı getməlidir. Əsli odur ki, o mərəz dinlə getməyəsən, mərəz əxlaqla getməyəsən. O mərəz getsən, sənin həmişəli səndən var. Tapasan təbabət eləyəsən, həkim tapasan, həkim ilahi, ürəyi ona verəsən, özü tərbiyyət eləyəsən, aləm, əlhamdülillah Rəbbil aləmin, yəni aləm tərbiyyət xanadır, tərbiyyət evi də aləm. Çünki aləm tərbiyyət evi. Rəbb aləmə hakim, Rəbbil aləmin. Həmçə sureyi həmdə də oxuysa, əlhamdülillah Rəbbil aləmin,
həmd olsun Allah ki, aləmi o tərbiyyəti. Rəbbim tamam əvalı. Ondan deyə danışandan sonra dedim, filani, İmam-ı Sadiqə sənin dərdi dedim, İmam-ı Sadiq sənə selam yolladı, buyurdu, uxruc əmmə əntə fi əzminu ləkəl cənnə. İmam buyurdu, o haldan özü çıxar, zəmanət eləyəm, zimməmə alıyam, boynuma alıyam, Allahla göz aramda, səni aparam deyişdə. Təəccüb elədi, dedi, İmam-ı Sadiq, Əbu Bəsir, səni an veriyəm Allaha. İmam-ı Sadiq bu sözü dedi. Əbu Bəsir dedi, and olsun Allah, İmam-ı Sadiq'in sözünü sənə deyəm. Neçə dəfə dedi, İmam-ı Sadiq sözünü, and olsun Allah, İmam-ı Sadiq'in sözünü. Dedi, Əbu Bəsir, bəhsimdir, bir də bundan sonra mən günah edərəm. İmam görə bir insanla manışıram. Uzaqdan bir sifariş yolluya, bir tövsiyə, bir kəlam, insanın qəlbi nəvəzir, canı nəvəzir, insanın yolu nəvəzir, işıqlandırır insanın qəlbi. Işıq gəlir hər tərəfə, nur gəlir hər tərəfə. Əbu Bəsir deyib, bu bir tövbə elədi, xalis, tövbəyi nəsul. Bir günüsü mənə sifariş yolladı, Əbu Bəsir, gəl sən, mən istəyəm səni görəm, getdim qapısına. Dedi, Əbu Bəsir, nə malın var, hamısın vermişəm gedib. Çün, biləydim, bu mal ki, bəni üməyyə yey, hamısı həramdır. Hər kəsin, hər malı var, Allah yolunda verdim, getdi Əbu Bəsir. Əynimdəki libasları da vermişəm, əlman qapının dalında lüt dayanmışam, libasım yoxdur geyməyə. Dedim, dayan, getdim, libas aldım, getdim, yox, libas içim. Bir həftədən sonra mənə sifariş oldu, Əbu Bəsir, gəl səni mən bir görüm. Getdim, gördüm, yıxılıb ölür, axır ləhzələrdir, can verir, ehtizar halindədir, məriz deyil. Can verib, gördüm o halda, onun haldan getdi. Elə hiss elədim, öldü. Amma birdən dirildi. Diriləndən sonra dedi, Əbu Bəsir, and olsun Allaha, İmam-ı Sadiq mənə behişdi. Əl-an behişdə vardırdım, dedi, canı çıxdı. Əbu Bəsir deyil, heyran qaldı. O ili getdim yenə Məkkəyə. Məhcədən döndüm, gəldim Mədiniyə, getdim İmam-ı Sadıqın qapısını döydüm, İmam icazə verdi. Ta varid oldum, İmam-ı Sadıq dedi, Əbu Bəsir, biz vədəmizi əməl elədik. Həmsayı, qonşu, behişdə apardı. Əhli behişdə elə. Verdim. Tövbə eləyib xalis qəyitmək, Əhli beytin qapısında rəçad, həqiqətlə qeyd və həqiqətimizə qeyd edin, qeyd edin həqiqətimizə, öz əslimizə. O öz əslimizdən, öz əslimizdən, həqiqətimizdən içəyin, yiyəyin. Mərifət bu alanda tapalım. Mərifətlə vurur gələyin. Eşidirsən, o Əli Cəndalı varmış, Həmədan, Əli İran Həmədanı var. Ondan da qədər çoxu türkdür. Əli Cəndabi Həmədanı Şeyx Həsən adındır, damarların biri nəqli, o zaman Həmədanın bir qəsəbəsi vardı, kənd, bir kənddə mənlərə gedərdim, məhərrəmliyim, onun gələrdim, varid olardım şəhərə, gecə bir gecəsi deyil, gec gəldim, çox tuda, məclisim, danışdım, çox çəkdi məclisimiz, ondan gec gəldim. Gəldim, gördüm, o vaxt da şəhərlərin Dərbəndə getmişdim, öyle divar çəkildi, Dərbəndə nəyə gedir, qədimlisində şəhərlərin divarı olarmış, ondan onun dərvazəsi olarmış, gecə bağlarmışlar, ta o qıza gəlməyən o zaman. O Həmədanın da o zaman, əvvə bir, çox da böyük, ama sən 50 ilə 60 ilin sözü, 60 ilin iddia da varmış, o şəhər görülmüş, dərvazəsi varmış, qapısı varmış, o, burası polislər gecə də qapını bağlaymışlar. Hər kəs gecəcək, o qapını döymüş, varid olaymış şəhərdə, yol yoxmuş alay yerdən. Onun, deyə gəldim, gördüm, bu qapını bağlayırlar. Mən gecəni süpəcə bu şəhərin eşiyində qalaq. Başladım qapını döyməyə, gördüm, bir nəfərin səsi gəlir. Fikrimə gəldi, bu Əli Cəndabi da həmişə məsd olar. Həmişə şarab içər, məsd olar, çaxır içər, məsd olar. Bu Əli Cəndabidir.
can dağına alidir, bu bir alim. Onun bir, dedi kimsen dedi, ben Şeyh Hasan'ım da gelmişim. Dedi Şeyh Hasan gecenin bu vaktinde, dedim ben işte bağlı da gelmişim. Açtı kapını, yani açtı kapını, özledi çok güzel adam, kıyafası çok güzel, Ali can dağına. Şarap sermiş ama bir nefer nevlidi. Güzel papak başına koyardı. Bir defa kadınla, erip gelin, zaman ayrılmıştık da gördüm papakın zadı çıkarttı başını, yüz gözünün başını zadı. Böyle harap eledi. Öz çehresi pis görsek dedim, niye bildiysen? Dedi gördüm ayında gelen o kadın gözümün en düşük dedim, gelen benim göğ çeyreğimi görer, erinin mühabbeti kalbinde azalar. Bu tür eledi, beni pis görsün. Şarap içeymiş ama Allah'ın istifatıyım. Kırılmıyormuş. Hatta da bu ahlakı varmış. Gözcanın namusuna bakmıyormuş. Gözü sakla, gözün nur olsun. Bir ibadet kılıyor da her ne kadar çatın olsa ev bile büyüyerse. Sen günde 1000 defa ibadet, 1000 tane namahremden gözünü 1000 defa sana ibadet yazmış. Çatınlığı yerde bu ibadetler de yukarı oluyla. Şayet İran'da bir mozul tofular gelmiyor. Nasıl ibadet yok. Ertan çatında, o taraftan özü gözde son fazileti yukarı. Ondan da çeştim, dedi Şeyh Hasan, mesle diyor, Şeyh Hasan, bana roza oku şimdi. Ama dedim baba, roza olmaz ki roza. Roza ne gerek? Hüseyin ya ola, mehcid ola. İstedim başımdan indiğimde, bizi bunun elinden kurtaran, kudaya dümenlerdi. Çiriftar oldum bunun elinden. Diyle, yine Hüseyin ya ula, mehcid ula, geldi yok, yalan danışmayacağına, ne kadar girer Hüseyin? Dedim ahi, Roza'nın gerek menbere çıkasam da, bu menber ula, menberde diyersen, de, tez elim verdiği yere, dedim ben menber, otup elimde. De, elim koy, yere onu, otta gördüm, çare yok dedim, ah, beyleştim, beyleştim, ah da dedim. Şeyh Hasan Ebelfaz rozesi okuyacaksın. Ebelfaz'ın abi. Bilmem de başlarını okumaya el ağlayın. Gözünü yaşayacak tüfleyin. Bizim her ne var ehl-i beytir. Her günahinesi ehl-i beytin mühabbetinde sadık. İmam sadık bu Şii'ye yere değmez. Son adam görüyorsun, civeye de karda kaldı, yüzüne el karda cibdi. Ne diyorsun? Yani cibir her yerde, bir el karanın cibmezse yere değmez, sözünü saklar. İmam sağdı, bunlar o şiyeler günah ilesi ama son bizim mehabbetimizde bir ayaları sabitti. Ahır tövbe edip gaynerler. Celaller bizim kapımıza. Ali Cendabili, bir ayağı. Elin saldı cibinin pırına, dedi Şeyh istiyorum sana roza pırı vereyim ama hacaret seçiyorum bu pırda. Karıştırmışam helal haramla. İmam senin rozasın derdine bu pır değmezsin. Ondan bana dedi ki korkaydım da çekmeye dedi. Yok sana dedi aparat kapında koyan kaydem. Apardı beni kapında koydu kaydı. Sabah su gördüm şehirde. Ali Cendabi çıktı ciddi Kerbela'ya. O zaman seferim bağlı gittim kapılarına hanım dedi Ali tövbe eyledi dedi geliyem Kerbela. Oradan da gideceğim Necef'e Emir Ölmoğlu'nun hadimi olacağım. Attım dünyanın başını. Ciddi hadimi oldu Necef'te Emir Ölmoğlu. Merhum Mirza-i Şirazi o zaman merce-i tevhidi kül demişti. Çünkü Şiyalar onun tevhidi demişti. Hindistan'da da mübarize akarıldı. Ondan da merhum Mirza-i Şirazi'nin dalında namaz kıldı. Ne bilirler? Namazı ki Mağrib namazını kıldı. Mağrib namazıyla, İşa namazının arasında fasıla sarıydı merhum Şirazi. İki saat ibadet edildi. İşa namazını. Dedi, məğrib namazı kılmıştı, şah ibadətinə məşğuldu, müstəhabbatına. Məğrib namazı ilə, yəni şah namazı ilə, şah namazı, xiftən namazı yatdı.
birinci namaz. Ondan bir vəsətdə bir nəfər gəldi, dedi, mənim mülazişələ, dedi, filan ayətullah dünyadan getdi. Ya ne deyir, dəstur verir, dedi, o dalan içəyəm, onun qəbrinə vardır, yol var, orada onun üçün bir qəbri qazı. Qəbri qazı. Onun üçün deyir, qəbri qazı, qəbri qazı, qəbri qazı, bir nəfər xəbər gəldi, dedi, abi, o qəyətli ölmədi, yine həyata gəlir. Yılman Ali Cəmdabi üzüm qoymuşdu toprağa. Ağlayın, bilmiyorum diyor toprağa uzun koyan ne dedi. Dedi, ya Amirəl Mumin, o da qəbr amadədir, dedi, mən qəbr eləməysem. Ondan bir dəm səs ucəldi, Əli Cəndabi öldü. Mirza Şiraz dedi, o qəbr Əli üçün amadır, aparın əlini orada. As-salamu aleykum ya ahle bayt-in nubuvve ve muzer ve muzer saludem ve muhtelaf el-melaike ve mehbit el-vahim ve madine rahmet ve huzzane ilme muntahir ve usul el kerem ve qadet el umem ve avliya evliyem ve nasir el evrum ve daim el emyar بسوسة العباد باركان البلاد وأبواب الإيمان ومناء الرحمن وسلالة النبي وصفة المرسلين وإطرة خيرة رب العالمين ورحمة الله وبركاته شنبة جنة Məqzuz bir Rəsul-i Əkrəmə bu gün Peyğəmbərindir. Əs-səlamu aleykə Rəsuləlləh. O günlər ki Peyğəmbər dünyadan getdi, Fatiməni uğursələri başdan. Fatimə-i Zəhradan bir çək günlər ki, bizə də qarın təbəkkünü qəsəm. Əhl-i Beytlər, Mirzə. Hazreti Fatıma müsbetleri dedi, Sübbet aleyye mesailu lov enneha sübbet alel ayyan sırrın leyaliya senden sonra ele musibetler döşüldü üstüme acem günüze döşüldü karanlık gece olar ne çeşitli Fatıma müsbetleri gece günüz ağlar rivayet 75 gün rivayet 95 gün gece günüz ağlaydı Fatıma müsbetleri Salamın bağlı. Ülema-i Şiyyədən biri bu Ərəbi şiirdir, okuysa. At-tuzrabun nar ala fabi darla ve ayetun nur ala menarla aya bi kapı-i curdan Cebrail-i Emin izazəsiz var olmazdı. O kapı otfresiz. أتضرب النار على باب دارها وآية النور على منارها ولست أدري خبر المسمار سل صدرها خزينة الأسرار ديل رخي مدينة بكف ووت فرلوت وقف السنوت وقف مخيشتي بخانم سينسنا O qanım kimdir, get Fatimənin qabısını döysən sədraya Qazinətəl əsrarə
birden sesi yücendi ey Hasan'ın. Ay ben intikamını alan canlar. Bezi buzurgan büyülendiler çubuk. Çelam menası budu Hasan İmam zaman gelir Allah'a. Cümlesi de bu oldu ya Fizzet-i Kuzini. Fizze elimden tut vallahi özünümü öldürdüler. Sallallahu aleyküm ya ahl-ı beyt-i nubuvve. Bunu zor kaç diyor, bunu zor kaç diyor. Asıl ne yok mu? İnşallah Allah'ın güzel sözü. Dua değil mi? İlahi ve Fatimata ve Ebiha ve Belha ve Beniha ve Sırr-ı Mustaude'i Fiha istecif devatina Ya Allah Ya Allah Ya Allah Ya Allah, Ya Allah, Ya Allah. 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 Ya Allah, Ya Allah. Ya Allah, Ya Allah, Ya Allah. Ya Allah, Ya Allah, Ya Allah. Ya Allah, Ya Allah, Ya Allah. Hadiste var 30 defa Ya Allah desiniz. Allah dualarınızı müstecap etsin. Ya Allah, Ya Allah, Ya Allah. Ya Mukallib وکفنا یا قاضی الحاجات و یا کافی المهمات اینک علی کل شیء قدیر اللهم اجل لولیک الفرج آمین و العافیت و النصر آمین و اجعلنا من خیر اعوانه و انصاره آمین و اجعلنا من المستشهدین بین یدیه آمین الله دنیا و آخرت بیز اهل بیتنا محشور لر آمین دنیا دا زیارتلرنن آخرت دا شفاعتلرنن محروم Allah fərəc imam-ı zamanı yoxun elə imam-ı zamanın zuhuri ilə cəmali ilə gözlərimizi işıqlandır cünən Allah şərri nəfsu şeytanla bizi uzaq elə Allah məsiyyətlərimizə qələmi əff çək Allah tövbələrimizi qəbul elə Allah Ana, ata, valideyn, Allah olaram xeyr o, rəhmət o, bərəkət, məğfirəti nazil elə. İmam-ı Rahim, İmam-ı Xümeyni keçən gün, keçən bundan qabağa ruzib rəhləti idi. Allah, İmam-ı Xümeyni, şiənin o, xalis üləmaları, Allah hamısın qəriqi rəhmət elə. Allah, Allah qəlblərimizin nuri mərifətlə işıqlandır cilan. Amin. Allah bizi əhli ilm-i iman qərar ver. Amin. Allah düşmənan-ı İslamın şərrin özlərinə qeytər. Amin. Allah düşmənan-ı aləmi təşəyyun şərrin özlərinə qeytər. Amin. Allah düşmənan-ı əhli beytün şərrin özlərinə qeytər. Amin. Allah alemdə, Allah aləmə imam zamanın zuhuri ilə xeyr, bərəkət, ədalət nazil elə. Amin. Xuda, barılaha, barılaha, hər kəsün hər mərizi var, mərizlərinə şəfai acil kəramət elə. Amin. Allah acət məndilərin həvaicin vəba ilə. Amin. Allah, Allah,
öz mərifəti, Peyğəmbərin mərifətin, Əhl-i Beytin mərifəti, məhəbbətin bizə ruzi elə. Amin. Allah bu yolda bizi sabit qədəm elə. Amin. Allah cavanlarımıza iffət, təqva ruzi elə. Amin. Allah özümüzü, əhl-i əyalimizi, xanavadəmizi, şər-i şeytandan, nəfsidən uzaq elə. Amin. Allah bizi salih bəndələrindən qərar ver. Amin. Allah bizi sülhə-i aləmdən qərar ver. Amin. Allah nəfslərimizə taharət ruzi elə. Amin. Qubəti əmrimizi xeyrə xətm elə. Amin. Bərəkət-i sələvat bər Muhammed-i Ali Muhammed.